Burada bir vətəndaş gəlib, səhv eləmirəmsə, övladı ilə bağlı, sizsiz, əsgər getməsi ilə bağlı. Maraqlı bir... Yox, siz... Kimdir o? Siz... O, atası sizsiz. Hədi, atasını axtarım hələ. Bir atasından danışaq sonra. Yaxşı, qoy özünə, əyləş. Emil oldadın. Emil, qalx ayağa görürüm, qalx. Qalx ayağa, bir baxaq. Gəlib ki, mən əsgər getmək istəyirəm. Amma mənə bu, belə deyək də, bu istəyimi yerinə yetirmirlər. Biz ona görə bir istəyirik ki, bir özü ilə danışaq. Hə? Birinci hamını salamlayıram. Salam, Emil. Neçə yaşın var, Emil? Mənim 28 yaşıma keçmişəm. İndi getmək istəyirsən. Həkim sənəkarını bilməlim. Nə həkim? Beyləqan rayonu hərbi həkim, Azərov fazı. Yox, nədir problemin, hələ bir görək? Problem hissat deyil. Nə qoyub, diagnoz nədir getməməyinin səbəbi? Aytan xanım deyir, var axı. Muradov Emin Şirəstan oğlu, Beyləqan rayonu, Orta Əlnəzəri kəndindən sakini. Aytan xanım, bir söhbət edin görək, var mı? Əqli inkişaf geriliyi var. Var deyirlər. Söhbət edərkən artıq mən tağım əlmə dedim ki, əqli inkişaf geriliyi var. Daha sonra soruşduq ki, həkim hansı diagnozu qoyub da atası təsdiq etdi. Əsgərlikdən qalmaq üçün heç bir həkim bunu etməzik. Əksinə bütün gəncləri həkimlərdə, psixologlarda hər birimiz əsgərliyə yönəldirik. Onların qorxularını dəf edirik. Yox, amma belə deyək də, indi biz aerofrasını danışarsa, əgər 28 yaşına qədər çatıbsa, eyni anda biz niyə danışırıq? Hamımız niyə eyni anda danışırıq? Bir dəqiqə, ay bala. Elə deyək, komissar mənə oturmuşam, görürəm, imkan vermişəm mən danışım. Yəni, eyni anda danışmayaq. Bu adamda o qüsur varsa, əksinə bunu dərhal tutublar, elə siz tutduğunuz kimi. Bəli, təbii ki. Yəni, burada, axı, mən bilməm. Nə maraq ola bilər ki, onu saxlamaq üçün? Nə maraq ola bilər? Bəs, indiyə kimi neçə nə müraciət eləmişsiniz? Bu maraq siz valideyində ola bilər, öncələr. 2014-də mən Vankomat tərəfdən çağırılmışdım. Beyləqan hərbi komissarlığı tərəfdən çağırılmışdım. Sonra Beyləqan hərbi həkimi Azadov Fazı Allahverdi oğlu. Atama dedi ki, gəlsəmin sahə yaxşılıq eləyək də, oğlunu əsgərdən saxlayaq, qoymayaq. Bu indi iddia sizə məxsusdur, amma görsən psixologunuz baxan kimi, Tağım əlin baxan kimi, deyir, amma mən səni göndərim bir müayinəyə. Razıyım. Aytan xanım, bir müayinədən keçirdək. Bəli, keçirdək. Psixiatrik bir müayinədən keçirdək. Papanikə komissiyaya düşdüm, avqusun 1-2-si. Əlini çıxar cibindən, hə? Orada Papanikə hərbi həkimi deyir ki, müdafiə nazı Papanikə həkimi. Hərbi həkim deyir ki, görürsünüz, elə bir 6 yaşında uşaq danışır. Sənin 28 yaşın var, 28 yaşın var. İndi o aydındır, onları danışaq, bu dəqiqə onun yeri deyil. Aytan xanım, bir söhbət edəyəsiniz. Mən bir dəqiqə, üzr istəyirəm, təbii ki. Bir sakit olaq, sakit olaq, dostlar, xarş edirəm. Emin, subaysan da yəqin ki. Subayam, hə. Qardaşın var. Söhbət danışıqdan gedir. Boydan getmir. İki qardaş, o bir qardaş gedib hərbi hissəyə, əsgər olub. O bir hissəçi oturmuyor, aparmıyor. Onun da qüsuru var. Nəyə görə? Aydındır, bir yoxlanışdan keçirdərik. Damaq yoxdur. Damağı yoxdur. İkinci oğlunuzun damağı yoxdur. Biri var ki, anadan gəlmə damaq olmur. Aydın, Emil, yoxlanışdan keçirdərik, ondan sonra biz həftə içində biz sizə deyərik vaxt. Amma istəyirsən ki, əsgər gedəsən, hə? Getmək istəyirəm, istəyirəm vətənimə xidmət edəm. Biz, aydındır, İkram məlim, aydındır, deyəcək, buyurun, yaxşı, qısa, buyurun. Siz həkimi itham edirsiniz ki, yəni ona yalan diagnoz yazıbdır, elədir mi? Ay, atası, qulaq, Beyləqanda orada regional hərbi prokurorluq var. Siz əgər istəyirsinizsə ki, bu işin axırına qədər gedəsiz, zəhmət çək, get Beyləqan hərbi prokurorluğuna, oğlunu da qulaq as. Qulaq asın, nə bil, qulaq asaq da. Hərbi prokurorluğa orada ərzə verirsən, əgər bunu yolu odur, əgər həkim bilə-bilə o diagnoz yazılıb, ki, o komissiya
ki bu hərbiyə yarayır, yaramır. O rəsmi sənəddir. Əgər həkim o rəsmi sənədə bilə-bilə yalan məlumat verir, yazıbdırsa ki, bu hərbi xidmətə yararlı olduğu halda filan səbəbə görə yararsızdır, onu prokurorluq aydınlaşdırmalıdır, təzəndən komissiya yaratmalıdır, onu göndərməlidir. Eyni qərar deyir olub. İndi araşdırarıq İkram müəllim, biz araşdırarıq. Vəssalam da sən nə işləyirsən, eyni qərar. Yəni onun qüsuru görünür, burada o, aqsaqqalla əyləşib görünür.